Salam, hər vaxtınız xeyir olsun. Mən Ağabəyli Səməddin. Bugün sizə imtahanda qarşınıza çıxması ehtimal olunan sual tipimizi izah edirik. Bu sual tiplərinə çox diqqətli şəkildə baxın. İmtahanda da qarşınıza çıxanda rahatlıqla yaza biləsiniz. Deməli, bizim bir dənə otağımız var. Kuboid formalıdır və bu otağımızı biz divarlarını boyamalıyıq. Ümumiyyətlə, yadınıza saxlayın ki, boyamaq məsələsi ancaq divarla bağlıdır. Yəni, aboy vurulursa, boya vurulursa, bu ancaq otağın divarlarına vurulacaq. Bunun məntiqini özünüz başa düşünün. Yəni, heç kəs evinin belə deyək də, döşəməsini boyamır. Yəni, əgər boyanacaqsa da onu xüsusi olaraq bildirərkən evin döşəməsi də boyanır və s. Yəni, bu suallarda məntiqi özünüz başa düşün. Belə bir otağımız var. Uzunluğu 450, eni 310, hündürlüyü 380-dir. Mən burada döşəməni və tavanı saymayacağam. Ancaq divarları sayacağam. Birinci, bizim tərəfdə olan divar. Gəlin bu divarın sahəsini tapaq. 450 vur 380. Və bu divardan 2 dənədir. Bir bizim tərəfdə olan divar, bir də buna qarşı tərəfində üzbəüz olan divar. Buna görə 2-yə vururam. Çünki bir divardan 2 dənədir, eyni divardan. 450-ni 380-ə vurub alınan cavabı 2-yə vuranda 342.000 santimetrin kvadratı alınır. Bu iki divarımız. Yəni bir bizim tərəfdə olan divar, bu divar, bir də onun qarşı divarı. İndi gəldi yan divarlara. Yan divarın da aşağı hissəsi 310, hündürlüyü 380-dir. 310-u vuracam 380-ə, alınan cavabı da 2-yə vuracam. Çünki bu divarın da qarşı tərəfində başqa bir eyni divar var. 310 vurulsun 380 vur 2. Elədir 235.600. 310-u 380-ə, onu da 2-yə vurdu. Bu ikisini toplayacağım. Divarların cəmi sahəsini tapmış olacağım. 342.000 üzərinə 235.600-ü gəlirəm. Eləyir 577.600. Amma bu otağın qapısı var. Qapı da bilirsiniz rənglənmir. Yəni divarlar ancaq divarları rəngləmək istəyirik. Otağı rəngləmək deyəndə otağın divarlarına aiddir. Qapı otağa aid deyil. Qapı əlavə bir şeydir. Yəni əgər qapını da rəngləməli olsa yazar ki, qapı ilə birlikdə, pəncərə ilə birlikdə və s. Deməli, yəni bu qapı əlavə quraşdırılıb da sonradan. Bu qapının eni 70, hündürlüyü, yəni uzunluğu 180-dir. Mən də 70-i 180-ə vururam görüm qapının sahəsi nə qədərdir? Yəni bu sahəni çıxmalıyam. 12.600. Bax, bu sahə çıxılacaq. Çünki divarlarda bu qədər boşluq var. Yəni qapı qoyulub da həmin o divarın hissəsinə. Ona görə bunu çıxıram. Çıxdım. Elədi nə qədər? 6, 5, 5. 565.000 santimetrin kvadratı. Bir də divarda pəncərə var. 40-ın 50-yə. 40-ın 50-yə. Eni 40, uzunluğu 50. 40-ı 50-yə vuranda da bilirsiniz ki, eləyir 2000 santimetrin kvadratı. Və bundan 2000-i çıxmalıyam. Çünki pəncərə də rənglənmir. Oldu 563.000 santimetrin kvadratı. Oldu mu? Oldu. Cavabları metr kvadratına istəyir. Bilirsiniz ki, santimetr kvadratına metr kvadratına keçəndə 10.000-ə bölmək lazımdır. Bilməyənlər mütləq açıb sahə vahidləri dərsinə baxsınlar. 10.000-ə böləndə də 3 sıfırla 3 sıfır silinir. Bu sıfır da vergülü sola çəkir. Olur 56,3. C variantı bizim doğru cavabımızdır. Bu sual MİQ və sertifikasiya 2025 imtahanında çox güman ki, qarşınıza çıxa biləcək tiplərdən biridir. Videonun altına hansı mövzudan bu il qarşınıza çıxması ehtimal olunan sual tipini görmək istəyirsinizsə, rəy bölməsinə mütləq qeyd edin.